Gəncədə sürücünün ölümü ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə şəhərin Nəriman-Nərmanov prospektində qeydə alınıb. Belə ki, prospektlə hərəkətdə olan Mercedes markalı minik avtomobili idarə etmədən çıxaraq yol kənarındakı ağaca çırpılıb. Qəza zamanı avtomobilin sürücüsü 20 yaşlı gənc aldığı ağır xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Qəza zamanı ölən şəxs Mercedesin sürücüsü 20 yaşlı Fərid Məmmədovdur. Ağır yol nəqliyyat hadisəsi ilə bağlı Fövqəladə Hallar Nazirliyi də məlumat yayıb. Bildirilib ki, əməliyyat şəraiti qiymətləndirilərkən müəyyən olunub ki, Mercedes markalı mini avtomobili yol kənarında olan ağaca çırpılıb və bir nəfərin meyti avtomobildə sıxılmış vəziyyətdə qalıb. Həyata keçirilən tədbirlər nəticəsində meyit nəqliyyat vasitəsindən çıxarılaraq aidiyyət üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Fuad Nazimoğlu, Eşad Cəfər, Ləman Salihova, APTV.